Hamı xəyal ediyor olmalı. Görürsən. Bütün dersleri Aracımızı hoş gördük. Ben de geçen yıl burada Azerbaycan kursunda ders almışam. Belə deyək də, bizə sizin kimi oturduk burada, bizə də seminarlara gəlirlər. Hətta buna da İstanbul Üniversitesinin yabancı öğrenciler və məşğul olan məşğul şəxsi gəlmişdir buraya. Bizə də belə seminarlara keçirirlər və universitetə girməyə motivasiya edirlər bizi. Temel olarak neden danışmaq istəyirəm sizə? İlk olaraq fakültə və bölüm seçimində çox diqqətli olmağınızı önərirəm sizə. Yani ilk olarak onu nəzərə çatdırmaq istəyirəm ki, əgər özünüzdə xüsusi bir bacarıq sevirsizsə, nəyəsə qarşı bir şey mən daha yaxşı bacarıram deyilsizsə, yəni heç kəsə asılı olmadan, bağlı olmadan ona doğru yönəlir. Yəni, əvvəlcə məsələn, sizin çox yaxşı mühəndislik bacarığınız var və yaxud da ki, riyaziyyatı çox sevirsiniz və onu çox yaxşı edirsinizsə, onu atıb və tibbə gedin. Yəni, özünüzü heç eləməyin. Yəni, onu demək istəyirəm. Yox, fərqi yox, bu hər sahədə keçərlidir və ədəbiyyata və ya tarixə maraqınız varsa, atıb və iqtisadiyyata getməyin, yəni modda olan, ədəbdə olan şeyləri seçməyin. Yəni, birinci olaraq sizə bunu demək istəyirəm. Çünki müəyyən bir şeyə keçəndən sonra niyə şeylərinizi bilmirsiniz və fakültəyə gəlirsiniz, artıq dərslər keçirməyə başlayır, bir müddət sonra artıq sıxılmağa başlayırsınız. Yəni, artıq hissedirsiniz ki, səhv yerə gəlmişəm deyirsiniz özünüzə. Hal-hazırda bizim sinifdə də, bizim bölümdə sinifdə 185 nəfər var. Və hiss edirəm ki, bunlardan sadəcə 20 nəfəri və 15 nəfəri istəyək. Digərləri sadəcə balım düşür, bir yerlərə gezim, məqsədi yoxlarlar və inanırsınız, əgər siz fərqi yoxdur, fakültə seçilməyə və bölüm seçilməyə asılı yoxdur. Əgər siz bir şeyi bacarırsınızsa və bunu istəyirsinizsə, çalışın ən yaxşısı olur. Yəni, sadəcə tipik örnek vermək istəyirəm sizə. Bir ev tikmək istəyirsiniz və yaxud da ki, bir evin içini təmir etdirmək istəyirsiniz. Hər zaman ən yaxşısını axtarırsınız. Ki, usta yaxşı olsun, evin yaxşı təmir eləsin. Hər zaman ən yaxşısına ehtiyac vardır. Çalışın bir şey seçərkən onun ən yaxşısı olun. Çünki sıradan biri olmaq çox da şey deyil. Məsələn, mən də mühəndislik istəyərdim. Məsələn, riyaziyyat qabiliyyətim o qədər də üstün deyil. Məsələn, Çingizin yanında mən baxdım. Çingiz də mühəndis olacaq, mən də özümə mühəndis deyə bilməzdim. Yəni, çalışın ki, öz bacarıqlarınızı tapın. Özünüzü tapın, sonra olun sevin, fakültə və bölüm seçiminə. Yoxsa gələcəkdə çox böyük problemlər qarşılaşacaqsınız. Əlavə olaraq da bizim universiteti sizin nəzərinizə çatdırmaq istəyirəm. Kocaeli Üniversitesi İstanbulun 1,5 saat uzaqlığında yerləşən bir universitetdir. Hətta bizim universitetdə İstanbulun ətraf kəsimlərindən gələnlər də var, servislə gəlirlər. Təmal olaraq əvvəllər səhv eləmirəmsə Mühəndislik Fakültəsi Yıldız Teknik Üniversitesinin içinə daxil idi, sonra ayrıldı. Kocaeli Üniversitesi'ne birleştirildi. İndi ise yeni gelen rektör Saadettin Gülagiyev Mühendislik Fakültesini 2 ayrıma planlaştırır ve bu barədə çox ciddi yatırımlar var. Yəni, mühendisliğe gəlmək istəsəniz düşünmənizi tövsiyə edirəm. Amma bir şərtlə ki, yəni ora gəlirsinizsə oxumağa gəlin. Yəni, keçid balımız 65-liyindən deyirəm. Yəni, digər universitetdə 50-dir. Yəni, siz şey eləmin ki, gedəcəm elə. Bizdə iki türlü. Ya oxuyursunuz, ya oxumursunuz. Ortada gelmeye elə bir şey yoxdur. Oxuyursunuzsa, keçirsiniz, oxumursunuzsa, alınmıyorsunuz da. İşletmə İqtisadi İdarə Bilimlər Fakültəsinə gələndə isə, İqtisadi İdarə Bilimlər Fakültəsində işletmə bölümü var, iqtisad bölümü var, uluslararası ilişkilər var, Unifarmda oxuyur aynı bir yerdə. Sonra Çeko var, çalışma ekonomisi, bir də siyasət bilimi kombinatimi. Kocaeli Üniversitesi'ne gəlməkdə, məsələn, işletmə bölümü və iqtisad bölümü gələnlərin müsbət cəhətləri nədir? Kocaeli bildiyiniz kimi sanayi şəhəridir. Çox böyük məşhur firmaların zavodları hamısı orada yerləşir. Renault, Fiat, Toyota, Ford. Bildiyiniz maşın sektörünün olan firmaların zavodları hamısı orada yerləşir. Əlavə olaraq da səhv eləmirəmsə Gebze, Kocaeli'nin bir bölgəsi sadəcə İstanbul'un bu sanayi ehtiyatlarının %30'unu qarşılayır. Sadəcə Kocaeli'nin bir bölgəsi Gebze. Bundan əlavədə məsələn 10 il çalışa bilərəm sizdə işletmə bölümünə gəlmək istəyənlər və yaxud da ki, bu bölümdə insanlar çalışın ki, əvvəl dediyim kimi öz bacarıqlarınızı taparaq gəlin. Çünki sonra gəlib orada peşman olmuyor da yəni. Demək istədiyim budur ki, xəyal qırıqlığına uğramayın. Həm özünüzü, həm də içinizdə olan o insanlara etmək istədiyiniz şeyləri edə bilmədiyiniz. Onu
həyat qırıqlığı qəbul etmir. Çünki ilərdə iş həyatına atıldıqdan sonra artıq sırf pul qazanmaq məqsədi ilə işləmirlər. Zaten eğer bir iş görürsünüzsə, yaxşısını görürsünüzsə, onsuz da o iş sizə gəlir gətirəcək. Sırf pul qazanmaqdan ötürü işləməyin heç bir mənası yoxdur. Ən azından sevərək işləyin. Və yaxud da ki, belə deyək də, indi təhsil almaq və yaxud da ki, universitetdə təhsil almaq belə çox şey görsənə bilər sizə. Bəzilərinə xəyal gəlir, bəzilərinə isə heç sadəcə universitet deyirsiniz, keçirsiniz. Amma onu da demək lazımdır ki, bir müddətdən sonra başa düşürsünüz ki, universitetlə bitmir hər şey. Təkcə universitetə girirsiniz, yoxdur ki, vardır, bir müəllim, bir dənə təbaşı və uşaqlar, heç nə yoxdur. Sadəcə danışırlar. Girirlər, içəri danışırlar və çıxır gelirlər. İmtahanlarda da heç kəsə baxmır, adını da görmürlər. Zaten optik oxuyucular oxuyur çoxunu. Çox şey demək olmur məsələn. Çalışın, dediyim kimi, bir şey elmə çalışırsınızsa, doğru yolu seçin. Valideynlərin təsiri ilə və yaxud da ki, ətraf mühitin təsiri ilə yanlış yolları üçün sonra özünüzü də bədbəxt eləməyin.